Qubadlı rayonu martın 14-ü 1930-cu ildə yaradılmışdı. Rayonda bir şəhər 93 kənd vardı. Sahəsi 8,2 kvadrat kilometr, əhalisi 38,1 nəfərdir. Bəlkuşa çayının hər iki sahilində yerləşən Qubadlı şəhərinin əhalisi 5604 nəfərdir. Qubadlı əhalisi 93 kənd və bir şəhərdə məskunlaşırdı. Rayonun əhalisi əsasən kənd təsərrüfatı və heyvandarlıqla məşğul olmuşdur. Qubadlı rayonu ilə Bakı arasında olan məsafə 403 kilometrdir. Qubadlı adının mənşəyi tarixi mənbələrə əsasən 1-ci Qubadın adı ilə bağlı olsa da, yaşayış məskəni kimi lap qədim dövrlərə gedib çıxır. Tarixi mənbələrə istinadən deyə bilərik ki, Qubadlı Sasani şahı 1-ci Qubadın dövründə ticarət məskəni kimi genişlənmiş və iri yaşayış məskəni kimi təşəkkür tapmışdır. Qubadlı rayonun təbiəti olduqca gözəldir. 1969-cu ildə burada dövlət yasaqlığı yaradılmışdır. Rayonda 13,2 min hektar meşə sahəsi vardır. Çox təəssüflər olsun ki, hal-hazırda əldə olunan məlumatlara əsasən Qubadlı meşələri ermənilər tərəfindən qırılaraq Ermənistana və ya xarici ölkələrə daşınır. Dağ sayı keçir, Həkəri və Bəlquşa çayı. Şəhərdə 62 idarə və müəssisə fəaliyyət göstərirdi. Burada asfalt zavodu, inkubator quşçu fabriki, texniki təziyyə idarəsi, tikiş və tikiş fabriki, istehsal xarakterli müəssisələr də var idi. Qubadlı rayonunda 21 orta, 26 səkkizlik, 15 ibtidai, bir əyani qiyabi orta məktəbdən var idi. Xanlıq kəndindəki 126 nömrəli orta texniki peşə məktəbində hər il 300 nəfər şagird müxtəlif peşələrə yiyələnirdi. Qubadlı rayonunda 300 yerlik, 4 xəstəxana və 33 səhiyyə müəssisəsi də fəaliyyət göstərirdi.
rayonda 111 mədəni maarif müəssisəsi, o cümlədən 60 kitabxana, 10 mədəniyyət evi, 28 klub, 6 avtoklub, 23 kino qurğusu fəaliyyət göstərirdi. Rayonda 125 ticarət, 21 rabitə müəssisəsi var idi. Vətənin hər yerində olduğu kimi, Qubadlı torpağında səpələnmiş daş yaddaşları abidələr uzaq-uzaq keçmişlərdə xəbər verir. Görünür, ulu babalar bu abidələri daha etibarlı tarix hesab etmişlər. Qavır dərəsindəki mağara ibadətçi 4-cü əsr, Muradxanlı kəndindəki qala 5-ci əsr, Əliqulu uşağı kəndindəki göy qala abidələri, Yazı düzündəki Cavaşı türbəsi, Dəmirçilər kəndindəki türbə 14-cü əsr, Gürcülər kəndindəki türbə 17-ci əsr, Xocamsaqlı kəndindəki türbə isə 18-ci yüzilliklərdən xəbər verir. Əliqulu uşağı kəndindəki mağara, ibadətçi Xocamsaqlı kəndindəki qala və bir çox əfsanəvi abidələr kimi bilir, bəlkə daha da qədim dövrlərin salnaməsidir. Müharibə nəticəsində rayonda 239 nəfər şəhid olmuşdur. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Biz bu şəhidlərimizin qarşısında baş əyirik. Söz veririk ki, biz Qubadlımıza qayıdıb torpaqlarımızı ermənilərdən tamamilə təmizləyəcək. Öz Qubadlımızdan yeni-yeni əliyarlar, Həsən Qorxmazlar, Nəbilər, Həcərlər yetişdirəcəyik.